Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Mən Ağabəyli Saməddin, FES Akademinin riyaziyyat müəllimi. Bugün sizə sertifikasiya imtahanı ilə hazırlaşan müdavimlər üçün sınaq imtahanını ibtidai riyaziyyatdan təqdim edəcəyik. Və bu sınağın MIQ üçün olanları da kanalımızda ayrıca yerləşdirilib. Təbii ki, MIQ və sertifikasiyanın proqramı eynidir, bunu bilə bilərsiniz. Sual səviyyələrində bir-birinə yaxın suallar, uyğun suallar var. MIQ-də biraz bəzən fərqli və daha çətin suallar da qarşımıza çıxır. Bunun üçün onu ayrıca sınaqda da göstərdik. Amma hər iki sınağı işləməyi bütün MIQ və sertifikasiya hazırlaşanlara tövsiyə edirəm. Sertifikasiya hazırlaşanlar əsas sertifikasiyanı işləsinlər, bu öz yerinə, amma MIQ hazırlaşanlar həm sertifikasiyanı, həm də MIQ-i mütləq işləsinlər. Başlayaq sualımıza və onu da deyim ki, sertifikasiya imtahanından, yəni uğurlu nəticə əldə etmək istəyirsinizsə, bunu bilin ki, əgər məktəb dərsliklərini bilirsinizsə, yəni bilin ki, imtahandan keçmisiniz rahatlıqla. Yəni heç stresə düşməyin, həyəcanlanmayın. Sadəcə biraz daha diqqət tələb edən və düşündürücü suallarda işləməlisiniz ki, ən yüksək nəticəni yığa biləsiniz. Yəni niyyətimiz odur. Gəlin baxa görə 26-cı sual göründüyü qədər çətin sualdırmı, yoxsa çox da çətin deyilmi? Əhalinin yaş aralığı diaqram üzrə verilmişdir. 30-39 yaş arası 35%-dir. Baxın, 30-39 yaş neçə faizdir? 35%-dir. Qeyd elədik. 0-9 yaş aralığında olanlar 30%-dir. 0-9-30%-dir və 20-29 yaş aralığında olan insanların sayı 630 nəfərdir. 630 insandır. Və bu yaş aralığında olan insanların sayı ilə 0-9 yaş aralığında olan insanların sayı bərabərdir. Yəni, bura 630 nəfəri göstərir, həm də 30%-dir. Bizə deyir ki, əgər siyahıda cəmi 2100 nəfər varsa, 10-19 yaş aralığı, gəlin bunu göy rənglə göstərək, 10-19 yaş aralığı, yəni bura, sonra 40-49 yaş aralığı və 50-59 olanların sayının cəmi. Yəni, uzun sözün qısası bunu demək istəyir ki, cəmi 2100 adam var, bunun 30%-i, yəni 2100-ün 30%-i nə qədər edir? Gəlin baxaq, 30-a vurub, 100-ə böləndə 630 edir həqiqətən də. 630-u buradadır, 630-u buradadır, 35% də buradadır. Gəlin bunun 35%-ini tapaq. Ədədin faizini tapmaq üçün onu faiz göstərən ədədə vurub, nə edirik? 100-ə bölürük. Yəni 735 nəfər də bax buradadır. 735 nəfər. Yəni mən 2100-dən bu 630, 630 və 735-in bu üçünün cəmini çıxacam. Sualımın cavabı hazırdır. Yəni digərlərini almış olacam. Qutardı. Nə edirəm? 630 nəfər, üstəgəl 630 nəfər, üstəgəl 735 nəfər bu üçünü toplayacam və bu üçünü toplayandan sonra ümumi ədəddən çıxacam. Bu üçünün cəmi 1995 eləyir. 2100 nəfərdən 1995-i əgər bunlara aiddirsə, görək digər yerdə qalan, yəni şərtdə bizdən soruşanların cəmi nə qədərdir? 105-ə bərabərdir. A variantı. Sual böyük, nəhəng və vaxt aparan kimi görünə bilər, amma həlli üsulunda çox da çətinlik çəkmədi. Hətta çox şey verilib də bizə. Yəni buranın 630, 630, buranın da 35% olduğu verilib. 2100-ün 35%-ni tapdım, verilənləri topladım, bütövdən çıxdım və yerdə qalanı hesablamış oldum. Baxırıq ikinci sualımıza, yəni 27-ci sual. Və bu sınağı əgər işləmək istəyirsinizsə 055 527 2599 WhatsApp nömrəsinə yazaraq siz də sınağı digər fənləri də işləyə bilərsiniz. Bu sual bəli, biraz diqqət tələb edən və düşündürücü sualdır. Gəlin baxaq görək və birazdan mən sizə sertifikasiya imtahanında olmuş böyük bir sürət məsələsi göstərəcəm. Çünki imtahana da ən azı böyük həcmli bir sürət məsələsi salıblarsa, mən də sizə sınaqlarda belə bir sual tipi işlətməliyəm ki, məlumatınız olsun. Demirəm ki, imtahanda 100% böyük sual olacaq, amma olan il olub deyə hər ehtimala qarşı biz sizə bu sualları işlədirik. Gəlin baxaq görək, əgər bu sualları özümüz yaza bilərikmi? A məntəqəsindən B məntəqəsinə doğru yola çıxan avtomobil. Deməli, bir AB məntəqəmiz var. Bilmirik, yazdıq AB. Bir dənə məntəqəmiz var. Və yola çıxan avtomobil 5 saat getdikdən sonra 1 saat dincəlir. Gəlin bunun başlanğıc sürəti, yazıram ilk sürəti olsun V. Bir hərfinə işarə eləyək V sürətinə. Bu adam əvvəlcə 5 saat yolda olur. 5 saat, yəni 5V qədər hərəkət eləyir. Zaman 5-dir, sürət V-dir, 5V. Sonra 1 saat dincəlir. Dincəlmək hələ ki bizə lazım deyil, bizə yol və sürəti lazımdır. Yenidən yoluna davam edən avtomobil 2 saat sonra X məntəqəsinə çatır. Gəlin burada bir X məntəqəsi olsun və 2 saat sonra, yəni 2V qədər gedir, X məntəqəsinə çatır. Yaxın dostunu görən sürücü 1 saat dostu ilə əyləşib çay içərkən vaxt itirir. Yenidən B məntəqəsinə doğru yola düşən avtomobil, yəni yoluna davam edən avtomobil 150 km gedəndən sonra B-yə çatır. Deməli, X məntəqəsindən, axırıncı dəfə X-də idi da, B-yə qədər olan məsafədə 150 nəymiş? Kilometrmiş.
və B məntəqəsinə çatır. Yükü boşaltdıqdan sonra C məntəqəsinə doğru irəlilədi. Deməli, davam elədi C məntəqəsinə doğru. C məntəqəsinə doğru irəlilədi. B və C məntəqəsi arasındakı məsafənin sürətini 10 km/saat artıraraq 4 saata gətirdi. Deməli, əvvəl sürəti V idi, indi 10 da artırdı və 4 saata gətirdi. Yəni, bunu da 4-ə vurduq. A və C məntəqələri arasında məsafə 740-dır. Bu cümlə bizə bildirir ki, A-dan C-yə qədər məsafə nə qədər imiş? 740-a bərabər imiş. İndi gördüyünüz bütün bu yolların hamısını toplayıb 740-a bərabərləyəcəyik. 5V üstəgəl 2V 7V üstəgəl 150 üstəgəl, gəlin mötərizəni burada birbaşa vurub açaq. 4-ü V-yə vurdum 4V üstəgəl 4-ü 10-a vurdum 40. Bərabərdir ümumi 740-a. 7 ilə 4 toplayanda 11V üstəgəl 190 bərabərdir 740. 11V bərabərdir 740-dan nəyi çıxacaq? 190-ı çıxacaq. 740 çıxılsın 190. Elədir 550. V də bərabər 550-ni böləcəm 11-ə. Elədir 50. Sən demə başlanğıc sürət, ilk sürət 50 imiş. Sonra sürətin 10 artırıb olub 60. Yəni biri 50-dir, biri 60-dır. İlkin sürətin sonradan olan sürətə nisbəti, nisbət nə deməkdir? Bölmək deməkdir. 50-ni 60-a bölürəm, ixtisar gedir, 6-da 5 qalır. Cavabımız olur D variantına bərabər. Baxırıq 28-ci sualımıza. Amil bəy öz ofisi üçün kompüterlər almalıdır. Kontakton kompaniyasına görə 10 kompüter nağd alışda hər kompüter 40% endirim və 1 kompüter hədiyyə verilir. Amil bəyə 15 kompüter göndərildi. Bunlardan 4-ünü 6 aylıq bölgü ilə aylıq 10% əlavə kreditlə aldı. Kompüterin qiyməti 1249 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırılmış qiymətinə bərabər olarsa. Cümlələr uzun və bizə qarışıq gəlir. Birinci nə edirəm? Kompüterin qiymətini təyin edirəm. 1249-u 100-lüyə qədər yuvarlaqlaşdıranda təkli onluq 100-lük. 1200 edir. Çünki 100-lüyün sağında 4-dür, artım vermir 1200. Əla, kompüterin normal qiyməti 1200-dür. Bizə 15 kompüter göndərilib. Bunun 10-unu almışamsa, biri nə olur? Hədiyyə olur. Yəni 15 kompüterdən 10-unu özüm pulla aldığımı düşünüm. Bunun biri hədiyyədir. Elədir mi 11 kompüter? Digər 4 kompüterdə 6 aylıq bölgü ilə aylıq 10% əlavə kreditdən. İndi buna gələcəyik, hələ tələsməyim. Mən 10 kompüteri almışamsa 40% nədir? Endirim eləməlidirlər də mən, düzdürmü? 1200-ün 40%-ni tapıram. Eləyir 480 və 1200-dən 480-i çıxıram. Yəni mən bu 10 kompüterin hərəsini 720 manat almışam endirimlə. Biri hədiyyədir, buna pul verməyəcəm. Digər 4-ünü də 10% əlavə qiymətlə. 6 aylıq deyir, yəni 6 aya bölüb hər ayın 10%-ni də tapa bilərsiniz. Mən qısa gedirəm. 1200-ün 10%-ni tapıram. 1200-ün 10% eləyir 120 və əlavə verəcəm də bunu. Üzərinə faiz gəlir. Yəni mən 1200-lük malı, yəni kompüterin 1320-yə alacam. 4 dənəsində 1320 manat alacam. Qutardı. 10 dənəsi 720 manat, üstəgəl biri hədiyyədir, ona pul çıxmır. 4 dənəsi də 1320 manat. Bərabər. Onu 720-yə vursaz 7200 eləyəcək. Üstəgəl 4-ü vursaz 1320-yə eləyəcək 5280. Bərabərdir. Bunların cəmi, deməli 7200-dən bunların cəmi 12480. Doğru cavabımız olacaq B variantı 12480-ə bərabər. Bəli, ilk 3 sual nisbətən düşündürücü sual idi. 4-cü sualımızdır, 29-cu sual deyək, yəni ardıcıl olaraq. Katerin sürəti çayın axma sürətindən 9 dəfə çoxdur. Bu rahat bir imtahan sualıdır, buna çətin demək olmaz. Çay var, kater var. Çay x-dir, kater 9x-dir, yəni 9 dəfə çoxdur. Axına qarşı 3 saata. Axına qarşı deyəndə katerdən çayı çıxacam, vuracam zamana 3-ə, bərabər eləyəcəm 72-yə. Katerimiz 9x, çayımız x-dir. Çıxanda eləyir 8x vur 3 bərabərdir 72. İstəyirsiniz 72-ni 3-ə bölməklə eləyin. İstəyirsiniz 8x-i 3-ə vurun. 24x bərabər 72. Mən vurmadan istifadə edim. X bərabər 72-ni 24-ə böləndə 3. Çayın sürəti 3, kater 9 vur 3, yəni 27-dir. Bizdən də çayın və katerin sürətini soruşur. 3 və 27 bizim doğru cavabımızdır. 30-cu sual sertifikasiya imtahanında olmuş sualdır. Yəni bu çətindir, rahatdır. Bunu daha müzakirə edə bilmirik. Çünki bu sual artıq rəsmi olaraq imtahana düşmüş sual tipidir. 4 saata 284 kisə daşıyır işçilərdən biri. Biz bunu dəfələrlə işləmişik. FES-in kitabında da buna aid nümunələr var və sizlərlə il boyu bundan işləmişik.
284 kisəni 4 saata görürsə, yəni daşıyırsa, 284-ü 4-ə bölürəm görüm 1 saata neçə kisə daşıyacaq? 71. Digəri 168 kisəni 3 saata daşıyırsa, bəs 1 saata nə qədərsini daşıyacaq? 56. İndi biri 71 daşıyanda o biri 56 daşıyırsa, 1 saata biri o birisindən nə qədər çox daşıyır? 15 kisə. Yəni biri 15 kisə az daşıyır, biri çox daşıyır. Bu az daşıyan adamın, tənbəl adamın kisələri başlayır yerdə yığılmağa. 1 saata 15 kisə yığılır, 2 saata 30 kisə, 3 saata belə-belə 195 kisə yerdə qalır. Yəni bu 195 kisə hər saatda 15-15 yerdə qalmaqla tapılır. Yəni 195-i bölürəm 15-ə görüm neçə saat bunlar iş görüblər? 13 saat bunlar iş görüblər. 13 saat. Və səhər 7:20-dən axşam 21:20-yə qədər. Mən də görürəm ki, iş saatı 14 saatdır. 14 saatın 13 saatını işləyiblərsə, 1 saat deməli nahara gedib. Və 2 dəfə nahar ediblər. 1 saat 60 dəqiqədir. 60 dəqiqə 2 nahar olubsa, hər nahar neçə dəqiqədir? 30 dəqiqədir. Bizə deyir ki, əgər gün ərzində etdikləri fasilənin eyni olduğunu nəzərə alaraq, fasilənin birini kəsrlə ifadə edin. 30 dəqiqəni kəsrlə ifadə elə, 60-da 30. Yəni ixtisar gedir, 2-də 1. Cavab oldu B variantına bərabər. Bu 2023-cü ilin sertifikasiya imtahan sualıdır. Yəni bu sualdan biraz işləsəz, həm saat məsələsi var, həm kəsir, həm işçi məsələsi və s. bu sualın içərisində yerləşdiriblər. 31-ə baxaq. Həcmi biraz böyük sualdır. Həyəti düzbucaqlı şəklində olan məktəbin, belə bir məktəbimiz var, həyəti düzbucaqlıdır. Həyətyanı sahəsində şagirdlərin kros qaçışı keçirilir. 2 dəfə tam dövr vacib hesab edilir. Deməli, 2 dəfə tam dövr nə deməkdir? Yəni bunun perimetrini 2 dəfə gedəcək də. 2 dəfə tam dövr bu deməkdir. Yəni həyətin kənarları boyunca qaçırıqsa, onun perimetri boyunca qaçırıq da. İçi boyunca qaçmırıq ki, sahəsi deyək. Kənarları boyunca qaçırıq, kros qaçışı. Perimetr deməli. 2 dövr tamamlayan şagird nəfəsini nizamlamaq üçün məktəbin bir eni boyu yeriş edir. Deməli, 2 dəfə perimetr, üstə gəl bir dəfə də eni qədər yeriş edəcək. Məktəbin uzunluğu 53 addım, şagirdin addımından. Eni 26 addımdır. Şagirdin bir addımı 9 desimetr olarsa, gəlin baxa görə şagird qaçış etdiyi və yeridiyi müddət neçə santimetrdir? Baxın, 2 dəfə perimetr tapmalıyım. Əvvəlcə perimetr tapaq, 53-ün üzərinə 26 gələcəm və 2-yə vuracam. Hələ ki, perimetrin birini tapıram. Perimetri necə tapırlar? Eni və uzunluğun, yəni 53 ilə 26-nı toplayıb, nə edəcəm? 2-yə vuracam. Topladım və vurdum 2-yə. Elə də 158. Bu bizim nədir? Figurumuzun bir dəfə perimetridir. 158-i də mən 2-yə vuracam. 158 vur 2. Neçələdir? 316 eləmiş oldu. Deməli, bizim bu həyətyanı sahəmizin perimetri bir dəfə 158-dir. Bu isə 2 dəfə tam dövr edib. Deməli, 316 bunun addımlarla 2 dövrün addım sayıdır. Üstə gəl də eni var. Yəni, enində bir dəfə gedib baxaq. 316 üstə gəl 26 bərabərdir. Eləyir 342 addım. Bunun da bir addımı 9 desimetrdir. 342-ni 9-a vuraram, cavabı desimetrlə taparam. Eləyir 3078 desimetr. Bunu da təbii ki 10-a vuranda, arxasına 0 yazanda 30780 santimetr doğru cavabımız olur. Növbəti sualımız bu sualda sertifikasiya imtahanı düşmüş sualdır. 2023-cü ildə olmuş suallardandır. Həmin il sertifikasiyanın ən düşündürücü sualları olan il olub. Həm MİQ üçün, həm sertifikasiya üçün. Ona görə həmin ildə sadəcə 2-3 dənə sual nəhəng və düşündürücü olub. Yəni, kimsə sizin gözünüzü qorxuzmasın ki, hamısı belə düşür. Xeyr. İmtahanda olan sualların, yəni 3 dənəsi və yaxud da 4 dənəsi maksimum çətin və yaxud da düşündürücü ola bilər. Digərlərini çox rahatlıqla yazıb həllini tapa biləcəyiniz suallar olacaq inşallah. Şəhərdən 40 km sürətlə avtomobil yola düşür. Bundan 4 saat sonra. Deməli, sürəti 40 olur. Yəni, siz bu sualı baxan kimi artıq bilməliydiniz. Əgər sertifikasiyaya düzgün şəkildə hazırlaşmışsınızsa ki, çünki bunu biz il ərzində bəlkə bir 10 dəfə işlətmişik. FES-in kitabında da buna aid nə qədər nümunələr var. Yəni, sürət çətin başlığı altında olan dərsin içərisində keçilib. Şəhərdə 40 km sürətlə avtomobil yola düşür. Bundan 4 saat sonra. Bax da indi 40 sürətlə bu adam 4 saat tək yol gedirsə, nə qədər yol getdi? 160 km. Neçə saata? 4 saata. Gəldi oldu bu nöqtədə. İndi bu da yoluna davam edir. Bunun ardınca da kimsə yola çıxır və gəlib buna çatmağa çalışır.
Biz bir maşının o bir maşına çatmağından danışırıqsa, həmin maşından sürəti bir-birindən çıxılır. Çünki bu eyni istiqamətli hərəkətdir. 60 çıx 40, elədi 20 və 160-ı aradakı yolu həmin o sürət fərqinə bölürük. Bu da elədi 8 saat. Deməli, arxadakı maşın ümumilikdə 8 saat gəlir və öndəki maşına çatır. Belə olduğu halda ikinci avtomobil birinci avtomobilə çatanda birinci avtomobil eyni sürətlə geri qayıdır. İkinci avtomobil eyni sürətlə yoluna davam edir. Bu isə yoluna davam edir. İndi deyin görün bu neçə saata geri qayıdacaq? Əlbəttə ki 12 saata. Çünki 4 və 8 12 saata gəlib bura çatmışdısa, 12 saata da evinə geri qayıdacaq. Həmin 12 saat ərzində də bu maşın yoluna davam eləyir və bu gəlib evinə çatanda bu da burada dayanır. Uzun sözün qısası aşağıdakı maşın, yəni ikinci maşın cəmi 20 saat yolda olub. Bizə deyir ki, birinci avtomobilin getdiyi yolun rəqəmləri. Heç bizdən ikincini soruşmur. Yox, bəzən ikincini də soruşur. İmtahanda ikincini soruşmuşdu. İkincinin getdiyi yolu soruşsaydı 20 saat gedib 60-a vurardım. İkincinin sürətinə vurardım. Amma birincinin getdiyi yolu soruşur deyə. Birinci 12 saat sağa doğru, 12 saat da geriyə doğru. Yəni 24 saat yolda olub. 24 saatı 40-a vururam. Çünki birincinin sürəti 40-dır. 24'ü vuranda 40 eləyir 960. 960 kilometr. Bunu da rəqəmləri cəmi. 9, 6, 0. Topladım elə də 15. C variantı 15 bizim cavabımız. Diqqətli olun, qaza gəlməyin ki, sualın cavabını səhv yazmayasınız. Və bir daha deyirəm, bu sınavları, sualları işləmək istəyirsinizsə 055 527 25 99 WhatsApp nömrəsinə yaza bilərsiniz. 33. Səki daşının düzülməsi işində eyni işçi qüvvəsi ilə 30 nəfər işçi 24 gün ərzində 800 kvadrat metr səki daşı döşəmişdir. Ən azı neçə daha çox işçi işə götürməlidir ki, eyni işçi qüvvəsi olan 6 işçi 18 gündən az müddətdə 600 kvadrat metr sahəyə səki daşı döşəyə bilsin. Gəlin düşünək. Bu sualı həll etmək üçün biz işçi hovuz məsələlərində sizlə işçi sayı, iş və zaman keçmişdik. Gəlin baxaq görün nə edəcəyik. Səki daşının düzəldilməsi işində eyni işçi qüvvəsi 30 nəfər, işçi sayı 30-dur. 24 günə zamanımız 24-dür. 800 kvadrat metr səki daşını döşəmişdir. 800. Deyir ki, ən azı neçə daha çox işçi işə götürməlidir ki, yəni yeni işçi sayını hələ ki bilmirəm. Sadəcə bu yeni işçi sayının 6-sı işdədir artıq. Bizə deyir ki, burada x-in yerində, yəni yeni işçi sayı ən az neçə işçi olmalıdır ki, biz həmin bu deməli eyni işçi qüvvəsində olan o işçilər 18 gündən az müddətdə. Gəlin biz 18 günü tapaq, hələ ki bir zaman olaraq görək 18 günə bu işi bitirmək üçün nə qədər adam lazımdır və işimizin də miqdarı artıq 600-dür. Baxın, bir daha deyirəm, 30 işçi 800 işi 24 saata, 24 günə bitirirsə, neçə işçi lazımdır ki, 600'lü işi, 600 kvadrat metr sahəyə 18 saatı tapıram, 18-dən az olan hissəni başa salacağım sizə. 18 günə bitirər. Gəlin bunu hesablayaq əvvəlcə. Bunu hesablayarkən, yəni biz işçi sayı, iş və zaman ziqzaq vururuq. 30 vurulsun 600, vurulsun 24. Bərabər x vurulsun 800, vurulsun 18. İndi bunu hesablayaq və x-imizin qiymətini tapmağa çalışaq. Əvvəlcə 30'u vuracam 600'ə, bunu da vuracam 24'ə. Elədi 432 min bərabərdir. 800'ü vuracam 18'ə, 14400x. X də bərabərdir. 432 mini bölürəm 14400'ə. Neçə elədi? 30 gün elədi. 30 elədi, düzdür? İndi fikir verin. Bizə 30 işçi olsa, bax 30 işçi olsa, biz bunu 18 günə bitirərik. Məntiqə fikir ver. 30 işçi olsa, biz bunu 18 günə bitirək. Bizə isə 18 günə bitirmək lazım deyil. 18-dən az müddətə bitirmək lazımdır. Deməli, bir dənə də işçi artıraram bura. 31 işçi olsun ki, daha tez bitirək də. Mən burada 18 günü hesablamışam. Mənə deyir ki, 18 gündən az müddət olsun. Əgər 30 işçi olsa, 18 günə bitərə. Deməli, 31 işçi olsa, yəni bir nəfər də artırıram. Deməli, daha tez günə, yəni 18-dən daha tez müddətə bitmiş olacaq. Yəni, biz 31 işçi ilə işləməliyik. Bizim əlimizdə də 6 işçi var. Neçəsini əlavə eləməliyik? 31-dən 6-nı çıxıram, görüm neçə dənə işçi bizə lazımdır? 25 dənə də B variantı əlavə işçi bizə lazımdır. Cavab oldu B variantı. 34-cü sual. 2017-ci ildə nənə və 6 nəvəsinin yaşları cəmi 86-dır. 2017 bir dənə nənə var
və 6 dənə də nəvə var. Bunların yaşları cəmi 86-dır. Cəmi yaşını yazdım, 86. 2010-cu ildə, yəni keçmişdə, 2010-cu ildə nənənin yaşı ən kiçik 3 rəqəmli ədədin yarısından 5 vahid çox idi. Ən kiçik 3 rəqəmli ədəd 100-dür. 100-ün yarısı 50 eləyir. 50-dən yarısından 5 vahid çox, yəni 55-dir. 2025-ci ildə, yazdım bura 2025-ci ildə 6 nəvənin yaşları cəmi neçə olacaq? Və bizdən 2025-də 6 dənə nəvənin, bunların yaşları cəmi soruşur. Gəlin 2010-cu ildə nənənin yaşını biliriksə, 2017-ci ildə nənənin yaşı neçə idi? 55-in üstə 7 gələcəm, çünki 7 il keçib. 55-in üstə 7 gələndə eləyir 62. Sən demə bu 86-dan 62-si nənəyə aid imiş. 86-dan 62 nənəyə aiddirsə, bəs nəvələrin yaşları cəmi neçə idi həmin ildə? Deməli, 6-dan 2 çıxıram 4, 8-dən 6 çıxıram 24. 2017-ci ildə 6 nəvənin yaşları cəmi 24 idi. Nəvələrin yaşı eynidir, eyni deyil, maraqsızdır mənə. Götürüb hərəsinə 4 yaş yazmağım düz olmaz da, nə bilim, eynidir bu yaşlar. İndi 2025-ci ildə nəvələrin yaşını soruşur. 2017-dən 2025-ə neçə il vaxt keçib? Kim deyər? 8 il vaxt keçib. 6 nəvə hərəsi 8 il böyüyəndə neçə il artım baş verir? 48 il. 24 nəvələrin yaşları cəmidir. 48 də artacaq, olacaq 72. İndi bir qayıdıb soruşacaq, ay müəllim, niyə nənəni böyütmədiniz? Nənə haqqında soruşmur axı, məndən nəvələri soruşur. Desəydə 2025-də nənənin neçə yaşı olur, hamısının neçə yaşı olur, o zaman nənəni də böyüdərdim. Mənə nənə burada sadəcə uşaqların hansısa bir ildə yaşını tapmaq üçün lazım idi. O yaşda tapdım və davamında sualımı həll etmiş oldum. 35, bu da sertifikasiya imtahanına düşmüş suallardandır. Kassada 300 manat, 5 manatlıq və 10 manatlıq var. Deməli 5 manatlıq var, 10 manatlıq var. 5 manatlıqların sayına bir A hərfi deyirəm, 10 manatlıqların sayına bir B hərfi deyirəm. Sayı. 10 manatlıqların məbləği cəmi 5 manatlıqların məbləği cəmindən 2 dəfə çoxdur. Aha. Kassada neçə 5 manatlıq var? Məbləği cəmi deyəndə nəyi nəzərdə tutur? Yəni 10 manatlıqların pulu, 5 manatlıqların pulu. Gəlin buna əvvəlcə belə yanaşaq. 10 manatlıqların məbləği cəmi 5 manatlıqların məbləği cəmindən 2 dəfə çoxdursa, 5 manatlıqlara x məbləğ deyirəm, ümumi pul. 10 manatlıqlara 2x deyirəm. Və bunların cəmi də neçə manatdır? 300 manatdır. Buradan da tapıram ki, 3x bərabərdir 300 manat, x bərabərdir 100 manat. Yəni 5 manatlıqlar 100 manatdır. 10 manatlıqlar 2 vur 100 manat, yəni 200 manatdır. İndi sayın soruşur da məndən. 100-ü 5-ə bölərəm görüm neçə dənə 5 manatlıq var? 20 dənə. 200-ü 10-a bölərəm görüm neçə dənə 10 manatlıq var? 20 dənə. Cavab oldu 20 və 20. 36-cı sualımız tənlik sualdır. Mötərizəni açıram, 50 üstə gəlsin 45, üstə gəl mötərizə 27 çıxılsın, mötərizə 20 çıx x, mötərizə, üstə gəl 6, bölünsün 3 bərabərdir 40. Və yenildirəm, bu sınağa görə narahat olmayın ki, suallar arasında düşündürücü də var. Əvvəl verilən ilk bir neçə sual, yəni imtahana düşmüş sual nümunələrindən fərqli olaraq 2 dənə düşündürücü sual vardır. Birinci və ikinci sual. Digər sualların demək olar ki, əksəriyyəti sertifikasiya imtahanında olmuş suallardır. İndiyə qədər dəfələrlə o sual tiplərindən işləmisiniz və imtahana görə narahat olmayın. Burada yığdığınız nəticədən də inşallah daha yüksək nəticə imtahanda göstərəcəksiniz. Özünüz də bunun şahidi olacaqsınız. Böl 3-ün tərsinə də vur 3-dür. 43-ə vurdum. 43-ə vuran neçə elədi? 120 elədi. Bir mötərizə sağdan, birini soldan sildim. Bir yoxa çıxarım. 120-dən 6-nı çıxıram. 120-dən 6 çıxanda eləyir 114. 114-dən 50 çıxıram. 114 çıx 50. 64 elədi. Yazdım bura. Bərabərdir 64. Bir mötərizə sağdan, birini soldan. 64-dən 45-i çıxıram. 64 çıx 45. 19 elədi. Bura elədi 19. Bir mötərizə sağdan, birini soldan. 27-dən 19 çıxıram. Azalan çıxılan fərq qaydasına görə. Yəqin ki, buraların artıq hamınız öyrənmişsiniz. Bu elədi 8. X oldu 12. Bizə deyir ki, 2 vurulsun x, yəni 12. Üstə gəl 6y bərabərdir 36. Y-i tap. 24 üstə gəl 6y bərabərdir 36. 6y bərabərdir 36-dan çıxacam. Təbii ki, nəyi? 24-ü. Eləcək 12. Y oldu 2. Cavab oldu B variantı.
37. Hər hektarından 4 ton məhsul götürülən bir ərazinin eni 20 metr, uzunluğu 50 metrdir. Tez 20 metri vururam 50 metrə görüm bunun sahəsi nə qədərdir? 1000 kvadrat metrdir. İndi 1 hektardan 4 ton məhsul yığılırsa, bəs 1000 kvadrat metrdən nə qədər məhsul yığılar? Mənə bu lazımdır. Burada 1 hektarı 10.000 kvadrat metrinin əvəz etməyiniz daha yaxşı olar, eyni vahid olsun. Və 4'ü minə vura bilərsiniz. Burada indi mən hesablamada səhvlik eləməyim deyə 4 tonu kiloqramdan yazıram. Deyirəm, qoy cavabı kiloqramdan tapım, eybi yox. Sonra varianta baxıb çevirərəm. 4 tonumuz 4 kiloqram. Arkasına 3 dənə 0 yazdım, minə vurdum. Alınan cavabı da böləcəm nəyə? 10 minə. Eləcək 400 kiloqram. Cavablarda C variantı 400 kiloqram bizim doğru cavabımızdır. 38. Buğda üdülərkən çəkisinin 4də 1 hissəsini itirir. 18 kiloqram undan 24 kiloqram çörək bişirilirsə, 3 ton buğdadan neçə kiloqram çörək bişirilir? 3 ton buğda bilirsiniz də 300 kiloqramdır. 3000 kiloqramdır. Bunun 4də 1'ini itirir. 4də 1'ini tapıram. 3000'in 4də 1'i eləyir 750 kiloqram. Yəni sən buğdanı üyütməyə aparanda onun 750 kiloqramı atılır, yəni tullantıya gedir. Qalır 2250 kiloqram un. İndi sən də 18 kilo undan əgər 24 kiloqram çörək bişirə bilirsənsə, bəs 2250 kiloqram undan nə qədər çörək bişirə bilərsən? Buna görə 2250'ni vurursan 24'ə, bölürsən 18'ə. 2250 vurulsun 24, alınan cavab böldüm 18'ə. Elə də 3000 kiloqram. Doğru cavabımız olur B variantı, 3000 kiloqrama bərabər. Baxırıq 39'a. 5 il əvvəl ananın yaşı qızın yaşının 2 mislindən 4 vahid çox idi. Yazırıq 5 il əvvəl. Ana və qızı. Qızı x idi, ana 2x üstəgəl 4 idi. 5 il əvvəl belə etsə, indi necədir vəziyyət? İndiki vəziyyətdə ananın yaşı 2x üstəgəl 9'dur. Yəni 4'ün üstə 5 gəldik. Hərəsi 5 yaş böyüyüb. Baxın, qızın yaşı da x üstəgəl 5'dir. Amma bizdən indini soruşmur, 8 il sonradan söhbət edir. Görə nə deyir? 8 il sonra ana ilə qızın yaşları fərqi 28 olacaq. Ananın 2 il əvvəlki yaşını tapın. Heç bu qədər uzatmaya ehtiyac yox imiş. Çox sadə sual imiş. Heç indiki zamana gəlməyik. Sualı əvvəldən oxusaydıq, görərdik ki, sadədir. Yaş fərqi dəyişmir də onsuz da 28. Yəni məcbur deyilsiniz 8 il sonraya gedəsiniz. Elə 5 il əvvəldə, indi də, gələcəkdə də nə zaman istəyirsən bax, bunların fərqi 28'dir. Yəni istənilən dövrdə ananın yaşından qızın yaşını çıxanda 28 verəcək. Çünki yaş fərqi dəyişmir. 2x-dan x-i çıxdım. X 28'dən nəyi çıxdım? 4'ü çıxdım. Elə də 24. Deməli x-in qiyməti nəyə bərabərdir? 24'ə bərabərdir. Qızın yaşı 5 il əvvəl 24 idi. Ananın yaşı 2 vur 24 üstəgəl 4. Yəni 48'i üstünə 4 yanında 52. Ananın 2 il əvvəlki yaşını tapın deyir. Ananın 5 il əvvəl 52 yaşı var idisə, indi 52 üstəgəl 5. Yəni indi 57 yaşı var. İndi 57 idisə, bəs 2 il əvvəl neçə yaşı var idi? 55 yaşı var idi. A variantı bizim cavabdır. 40-cı sual. Dəftərxana işçisi həftənin birinci günü əlində olan dəftərlərin 8'də 1'ini, ikinci günü isə qalan dəftərlərin 7'də 4'ünü satıb, qalan dəftərləri 3-cü gün satdı. 3-cü gün dəftərlərdən qazandığı pul 330 manat idisə, satdığı bütün dəftərlərdən cəmi nə qədər pul qazanır? Baxın, birinci gün 8'də 1'in satıb. 8'də 1'in satıbsa, 8'də 7'si qalıb. İkinci gün 7'də 4'ün satıb. 7'də 4'ün satıbsa, 7'də 3'ü qalıb. Və qalan da nə qədərdirsə, o qalanı da 330 manat eləyir. Qalan dəftərlər də satır, 330 eləyir. Nəyin 7'də 3'ü 330 eləyər? Nəyin 7'də 3'ü 330'dur? 330'u bölürəm 3'ə, vururam 7'yə. Hissəsinə görə də tapıram. 4-cü sinifin qaydası. 330'u 3'ə böldüm 110. 7'yə vurdum 770. Bəs 770 nəyin 8'də 7'sidir? Yəni bütövün 8'də 7'sidir də bu. 770'i bölürəm 7'yə, vururam 8'ə. 7'yə böləndə 110, 8'ə vuranda 880. E variantı bizim cavabımızdır. 41-ci sual. Aydan dərsə getmək üçün 7:40-da evdən çıxıb 10 dəqiqə yol getdi. Deməli 7:40-da evdən çıxır və 10 dəqiqə yol gedir. Üstəgəl 10 dəqiqə. Nə qədər edir? 7:50 eləmiş oldu.
10 dəqiqədə sırada dayanan Aydan 8:00 dərsə girir. Üstəgəl 10 dəqiqədə sırada dayanır. Hələ ki hesablamayaq, bir baxa görə məsələ nədir? 10 dəqiqə yol gedir, 10 dəqiqə sırada dayanır. Bizə yol lazım olacaq çox güman ki, işarə qoyaq. 8-də dərsə girir. Baxın, dərsə girənə qədər bütün vaxtlar hesablanıb artıq. Bəzən müdavim deyir ki, ay müəllim, dərsə girəndən sonra evə getməyi 2 dəfə hesabla. Niyə 2 dəfə hesablayım? Saat 8-ə qədər evdən gəlmək hesablanıb da bunu 8-dən sonra bir dəfə hesablayacaqsın ki, evə getsin, qurtardı. Bəzən müdavim ən çox sual verir. Müəllim, evə getməyi niyə siz bir dəfə hesabladınız? İndi bax, məntiqli işlər. Bu adam məktəbdədirmi? Evə gəlmə vaxtı hesablanıb qurtarıb da, daha düzdür. Saat indi 8-dir də, məktəbdədir bu. Girdi dərsə. Neçə dərsi var? 5 dərs keçir. 1, 2, 3, 4, 5 dərs. Hər dərs arası bir tənəffüs 10 dəqiqə, digərlə 5 dəqiqə olarsa, dərs arası bir tənəffüs 10 dəqiqə. Bunun biri 10 dəqiqədir. Qalanları 5 dəqiqə, 5 dəqiqə və 5 dəqiqədir. Aydan eyni sürətlə evə neçədə çatar? Bu adam 5 dərsdə iştirak edib, hərəsi 45 dəqiqədən. 225 dəqiqə dərs. 10 dəqiqə birinci fasilə, 5 dəqiqə, 5 dəqiqə və 5 dəqiqə o biri fasilələr. Bilirsiniz də sonuncu dərsdən sonra fasilə deyilən bir şey yoxdur. 10, 10, 20, bu da 25 dəqiqə. Oldu mu? 225 dəqiqə, üstəgəl 25 dəqiqə. Bir də evə qayıdacaq və bir dəfə qayıdacaq. Çünki evə gəlmək artıq bura qədər hesablanıb bitib. Yəni bu 10 dəqiqəni axırda bir dəfə hesablayırsan. Bu da 10 dəqiqə. Qutardı. 0 yazdım, 1 yadda. 6, 260 dəqiqə. 260 dəqiqəni də bölürəm 60-a görüm neçə saat, neçə dəqiqədir? 4 saat 20 dəqiqədir. 4 saat 20 dəqiqə. Yəni saat 8-dən 4 saat 20 dəqiqə sonra 12:20-də nə olacaq? Deməli, B variantı həmin o evə çatma müddəti olmuş olacaq. 12:20 doğru cavabımızdır. 42. Bir qabda mürəbbə var. Aylin mürəbbənin 7/2-sini yeyir. Sonra qalanının 4/3-ünü qardaşı Əli tərəfindən yeyilir. Qalan mürəbbə qabda 1050-dir. Eyni şeydə baxın, 7/2-sini yeyir. Nə qədər qalır? 7/5-i qalır. İkinci olaraq, qalanını desə belə, mən dediyim bu üsuldan istifadə edərək rahatlığına cavab tapa bilərsiniz ki, 4/3-ünü yeyir. Nə qədər qalır? 4/1 qalır. Və bu qalan 1050-dir. 1050 nəyin 4/1-idir? Bunu 4-ə vurub 1-ə bölürəm. 0, 0 yazdım 2 yadda. Deməli, 2 və 4, 4200. Bura yazdıq, bu 1050 idi. Bura oldu 4200. 4200 nəyin 7/5-idir? 4200-ü 5-ə bölüb 7-yə vurdum. 4200-ü 5-ə bölüb 7-yə vuranda birbaşa əvvəlcə qabda olan mürəbbənin tapmış olacağım. 4200 böl 5 vur 7. 5880. Cavab oldu C variantı. 5880. 43. Anar 10 yaşındadır. Onun bacısı Aytac isə ondan 3 yaş kiçikdir. Anar bacısı. Bu 10, bu 7 yaşındadır. 3 yaş kiçik. 4 ildən sonra Anar və Aytacın yaşları cəmi neçə olacaq? 4 ildən sonra bunun 14, bunun 11 yaş olacaq. Yaş cəmi 25 olacaq. A variantı doğrudur. Bir sinifdə 24 şagird var. Hər 3 şagirdə bir kitab verilir. 24-ü 3-ə bölürəm görüm. Neçədən üçlük var? 8 dənə. Kitablar bərabər bölündükdə 2 kitab artıq qalır. Deməli, 8 dənə kitab verilir. Düzdür, hər 3 şagirdə bir kitab verilirsə, 24 şagirdə 8 kitab verilir. Üstəgəl 2 dənəsi artıq qalıbsa, deməli 10 kitab var imiş. Bərabərsizliyimizi yazaq. 12,5 kiçikdir x bölünsün 2 kiçikdir. Gəlin bunları toplayaq. Bu da eləyir 27 tam 10-da 8. Bölü 2-nin tərsində də vur 2. Vur 2, vur 2 və vur 2. Bu elədir. 12,5 vuranda 25 kiçikdir x kiçikdir. 6 yazdıq 1 yadda, 5 yazdıq 1 yadda, 55 tam 10-da 6. X-in ala biləcəyi natural qiymətlərin sayını soruşur. X-in qiyməti 26 daxil olmaqla 27, 28, 29 və 55-in özündə götürmüş olacaq. Baxın, bəzən müdavimlər soruşur ki, müəllim, belə ədədləri aralığını necə yazaq? Bir-bir oturub sayaq mı? Bir-bir oturub saya bilərsin, bu bir. Və yaxud da, məsələn, deyirəm ki, sənə 2-dən 5-ə qədər 2 və 5 də daxil olmaqla neçə ədəd var? Say görüm 2-dən 5-ə qədər. Özümdən bir aralıq dedim də, bax. Tutaq ki, düstur falan bilmirəm, əzbərləyə bilmirəm. 2-dən 5-ə qədər neçə ədəd var? 1, 2, 3, 4 dənə. Yəni, onların özündə saymaq şərtindən də deyirəm. İndi sən 4 yarada biləcək bir düstur çıxar görüm. Böyükdən kiçik çıx, üstünə 1 gəl.
Yəni 5-dən 2 çıxdım 3, üstünə 1 gəldim. Deməli 26-nı və 55-in özünü götürəcəmsə, 55-dən 26 çıxaram, üstünə 1 gələrəm. Yəni bu düsturu ay özümdən kəşf elədim falan. Ehtiyac yoxdur. Sadə bir kiçik aralıq yaz və bu formada hesabla. Yox, əgər bunu dərs günündə görmək istəyirsənsə, birincisi ona vaxt itirməyi məsləhət bilmirəm. Məntiqlə cavabı tapa biləcəksən və imtahanda sizə belə böyük aralıqlar verilməyəcək. Narahat olmayın. Və ya da qızıl qaydalar Ağabəyli İsaməddin yazıb riyaziyyatdan həmin o həlləri baxa bilərsiniz. Amma yenə deyirəm, kiçik bir aralıq yazdım ki, 2 və 5 də daxil olmaqla 2-dən 5-ə qədər neçə ədəd var? 4 ədəd var. Necə tapılır? Böyükdən kiçik çıxılır, üstünə 1 gəlir. Belə bir qayda. Və bunu mən təyin elədim, tətbiq elədim, cavabı da aldım. 10% 40 olan ədədlə 10% 40 olan ədəd tapmaq üçün ya bunu tənasüb quraram, 10% 40-dırsa 100% nə qədərdir? X-dir. Ya da 40-ı 100-ə vurub ona bölərəm. Yəni faizə görə ədəd tapanda tərsinə əməliyyat aparırıq. Bu eləyir 400. Yəni x-imiz 400. 35% 70 olan ədəd. 70-i 100-ə vurub 35-ə bölərəm. 70-i 35-ə böləndə 2, 100-ə vuranda 200. Cəminin rəqəmləri hasili 400 və 200. Cəmi 600. Rəqəm hasili B variantı 0-a bərabərdir. 47. X ədədini 15-ə böldükdə natamam qismət y, qalıq isə alına biləcək qalıqların ən böyüdür. X-i böləndə 15-ə, natamam qismət y, qalıq isə 14-dür. Çünki ən böyük qalıq 15-ə böləndə 14 edir. Bölünəni tapın, yəni x-i tapın. Bölünəni tapmaq üçün böləni qismətə vurub, üzərinə qalığı gəlirik. 15y üstəgəl 14. Cavabımız oldu B variantına bərabər. Torbada 6 qırmızı, 15 sarı, 12 yaşıl top var. Torbaya baxmadan ən azı neçə top çıxarmaq lazımdır ki, eyni rəng topdan 3 ədəd olsun. Eyni sözün gördüksə, şərtdə verilən ədədi bir vahid aşağı yazırıq, 2. Neçə müxtəlif rəng var, sayırıq, 3 dənə rəng var, vururuq və üzərinə hər zaman sonda 1 gəlirik. Bu hazır qaydadır və imtahanda da qarşınıza çıxa biləcək suallardan biridir. Ehtimal məsələləri Ağabəyli İsaməddin yazın və öyrənin. 49, 5 ədədin ədəd ortası 290-dır. 290-ı vurdum 5-ə. Bax, yenə deyirəm, imtahanda da bu şəkildə rahat suallar qarşınıza çıxacaq. İmtahanda işlətdiyim kimi çətin də ola biləcək, orta da ola biləcək, rahat da ola biləcək. Yəni, normal əgər biliyə malik isə, məktəb dərsliyində olanlar bilirsə, imtahandan 100% keçmişik. Bunu belə düşünün, sertifikasiya imtahanına. Qalan məsələlərdə bizim biraz daha diqqətli, daha hesablamalı, yəni diqqət tələb edən hissəyə yönəlmək lazımdır ki, səhvlərə yol verib, yəni balımızdan getməsin. 5 dənə ədədimiz var. 5-i vurdum 290-dan 1450. Bunlardan 3-ünün ədəd ortası 200-dür. 3-ü də vurdum 200-ə görün, bunların cəmi nə qədərdir? 600. 1450-dən çıxıram 600 görüm, yerdə qalan o 2 ədəd onlar nə qədərdir? O ikisinə görə. 1450-dən 600-ü çıxanda 850 edir. Həmin 2 ədədin cəmi 850-dir. Onların ədəd ortasını soruşursa 850-ni 2-yə böləcəm. Çünki ədəd ortanı tapmaq üçün ədədlərin cəmin sayına bölürlər. Eləyir 425. Qutardı. Cavab oldu D variantı 425-ə bərabər. 50. 1,2 üstə gəlsin. 3,5-i 2-yə vuranda 7, çıx 0,9. Bərabərdir. 7 ilə 1,2-ni toplayanda 8,2 eləyir. Çıxanda 0,9-u da 7,3 eləyir. Cavabımız oldu A variantı 7,3-ə bərabər. Əgər siz də bizim ödənişli və yaxud da ödənişsiz dərslərimizdən yararlanmaq istəyirsinizsə 055 527 2599 WhatsApp nömrəsinə yaza bilərsiniz. Təkcə MİQ sertifikasiya yox, digər abituriyent, blok, buraxılış və şagird hazırlığında qoşula bilərsiniz. İmtahandakı suallara görə narahat olmayın. İnşallah ki, hər biriniz ürəyiniz istəyən nəticəni əldə edə bilərsiniz.